dostluq, diplomatik əlaqələr, əməkdaşlıq və təhlükəsizlik haqqında imzalanan çox sayda sənəd. İki ölkə arasında milli maraqlara cavab verən, beynəlxalq və regional təhlükəsizliyə xidmət edən qarşılıqlı əlaqələr modeli yaradılıb. Rusiya-Azərbaycan münasibətləri. Ticaret ve energetika, sənaye ve kent təsərrüfatı, logistika ve nəqliyyat, turizm ve medeniyet, təhsil ve humanitar sahelerde emektaşlıq fəal şekilde inkişaf edir. Xüsusilə ülkeler arasında iqtisadi əlaqələr bugün pik həddədir. Мы подробно обсудили реализацию проекта Север-Юг. Biz dövlətlərarası münasibətlərimiz üçün də müstəsna əhəmiyyətə malik olan həmçinin regional nəqliyyat dəhlizləri, nəqliyyat yolları, Şimal-Cənub layihəsinin həyata keçirilməsi ilə bağlı məsələləri ətraflı müzakirə etdik. Deməliyəm ki, Azərbaycanın ərazisində Şimal-Cənub dəhlizinin həm dəmir yolu, həm də avtomobil yolu segmentləri tam şəkildə reallaşdırılıb və uğurla fəaliyyət göstərir. Hazırda bu dəhlizin ötürücülüyü qabiliyyətini yüksəltmək üçün onun dəmir yolu sahəsinin modernləşdirilməsi ilə məşğul. Biz ildə 15 milyon ton və daha çox 30 milyon tona dək yüklərin daşınması imkanlarından danışırıq və bu tamamilə realdır. Ümidvaram ki, hazırki şəraitdə Rusiya və Azərbaycan, həmçinin bu dəhlizin digər iştirakçıları birgə səylərlə öz fəaliyyətini davam etdirəcəklər. Əməkdaşlıq sahələri olduqca çoxdur və bir çoxunda rekord göstəricilər qeyd alınır. Bu isə o deməkdir ki, ölkələrin bir-biri ilə sıx və möhkəm bağı var. Danışıqlarda qarşılıqlı faydalı iqtisadi ticari əməkdaşlığın inkişafına diqqət yetirildi. Bu qanuna uyğundur. Çünki Rusiya və Azərbaycan bir-biri üçün mühüm iqtisadi tərəfdaşlardır. Artıq qeyd olundu. Mən bu barədə bugün görüşümüzün əvvəlində də dedim. 4 milyard dollardan biraz çox dövriyyə var və ona artıq bu ilin birinci yarısında 17% əlavə olunub. Azərbaycan iqtisadiyyatına 4 milyarddan çox birbaşa investisiyalar qoyulub. Əlbəttə, Azərbaycan bazarındakı 1300 mənsə ondan xəbər verir ki, bizdə fəaliyyət müsbət istiqamətdə inkişaf edir və yaxşı perspektivlərə malikdir. Putinin səfəri, Bakıda iki liderin görüşü dünyanın diqqət mərkəzində idi. Xarici siyasətçilərin fikrincə, Vladimir Putinin Bakıya səfəri iki tərəfli münasibətlərin inkişafına müsbət təsir göstərəcək. Azərbaycan Avrasiya regionumuzda məsuliyyətli oyunçu rolunu oynayır. Azərbaycanın BRICS-ə qoşulmağı planlaşdırdığını böyük məmnuniyyətlə eşitdik. Çünki bu, ən perspektivli strukturlardan biridir və yaxşı mənada ölkələrimizə və bütün dünyaya ümid verir. Azərbaycan bütün dünyaya nəinki sözü, əməlləri ilə tanınıb. Qətiyyətli xarici siyasət, ticarət və iqtisadi əlaqələr və daim sülh çağırışları. Məlum səbəblərə görə Rusiya prezidenti indi çox nadir hallarda xaricə səfər edir. Amma belə səfərlər olarsa, dostlarla görüşə getdiyi aydındır. Azərbaycanı biz etibarlı, strateji müttəfiq və tərəfdaş kimi görürük və bu vacibdir. Ən əsası odur ki, Azərbaycan o ölkədir ki, nə isə deyirsə yerinə yetirir. Mövqeyi siyasi konyunkturaya tabi deyil. Demək istəyirəm ki, Rusiyada biz Azərbaycan prezidenti İlham Əliyevi, görkəmli beynəlxalq siyasətçi, öz suverenliyini və ərazi bütövlüyünü bərpa etmiş ölkənin rəhbəri nəhayət, hörmətli, nüfuzlu şəxs və ziyalı kimi qiymətləndiririk. Bu görüşdə Rusiya və Azərbaycan liderləri qarşılarında duran bir çox problemi həll edəcək məsələləri müzakirə etdilər. Həmçinin regional təhlükəsizlik məsələsi. Əlbəttə, biz Ermənistanın qərblə əməkdaşlığını görürük. Bu isə hər kəsi narahat edir və Rusiya, Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşmasında vasitəçi olmaq istəyir ki, tezliklə sülh müqaviləsi imzalansın. Nəqliyyat kommunikasiyalarının açılması, sərhədlərin delimitasiyası və demarkasiyası, təhlükəsizliyin təmin olunması da Rusiya üçün sərfəlidir. Rusiya prezidenti Azərbaycana sadəcə müttəfiq ölkə kimi deyil, Cənubi Qafqazda regional təhlükəsizliyi formalaşdıran ölkə kimi səfər etdi. Yəni, bu Rusiyanın son illər beynəlxalq aləmdə məşğul olduğu əsas mövzudur. Söhbət qlobal təhlükəsizliyin yenidən qurulmasından gedir ki, bu baxımdan Azərbaycan Cənubi Qafqazda təhlükəsizlik arxitekturasını təmin edilməsində mühüm rol oynayan ən məntiqli dövlətdir. Ekspertlər daha bir detala diqqət çəkirlər. Hazırda Rusiya üçün Azərbaycan, Cənubi Qafqazda və daha geniş regionda regional təhlükəsizliyin əsasını təşkil edən ölkədir.
Putin'in Azerbaycan'a yapmış olduğu ziyareti birçok açıdan değerlendirmek gerekir. Öncelikli olarak Azerbaycan'ın değişen rolü üzerine bir iki şey söylemek lazım. Azerbaycan kapı kollayıcı, gatekeeper ülkesi konumuna geldi. Bu ne anlama geliyor? Pivot ülke anlamına geliyor. Yani menteşe ülke. Hem Türkiye'ye açılan hem de Orta Asya'ya açılan bir geçiş yolu. O nedenle Azerbaycan son yıllarda özellikle jeopolitik ve jeoekonomik açıdan önem kazanan ülkeler arasında yer almaya başladı. Bölgede Azerbaycan'ın etkisi, önemi, katkısı arttıkça tabii bundan Türkiye memnuniyet duymalıdır. Şu anda hakikaten bir fırsat penceresi açılmıştır. Bu pencereden, bu fırsattan yararlanıp bölgede sorunları çözmek, bölge ülkelerinin özellikle bunları sahiplenmesi, aralarında bunları çözmeleri ve kalıcı bir barışa, kalıcı bir istikrara yol açmaları büyük önem taşımaktadır. Ziyaret sırasında bazı senetler de imzalanmıştır. Bunların arasından en önemli senetlerden birisi de Azerbaycan Rus Üniversitesi'nin kurulmasıdır. Azerbaycan güvenilir bir ortaktır. Cenab-ı Prezident'in duruşu gerçekten herkes tarafından takdir edilmektedir ve bir bölgede bir lider konumundadır. Türkiye gelince bu ziyareti Türkiye gerçekten alkışlamaktadır. Vladimir Putin'in ölkəmizə dövlət səfəri İlham Əliyev ilə aparılan danışıqlar, əldə olunan yeni razılaşmalar, imzalanan yeni sənədlər onu deməyə əsas verir ki, Azərbaycan-Rusiya əlaqələri yeni inkişaf dövrünü yaşayır. Bu səfər isə münasibətlərin daha da inkişafına müsbət impuls verdi. Rəhli Rafiq qızı Zakir Musayev, Yalçın Tahiroğlu, Astabə Xəbər.